Düşmənlə üz-üzə döyüşən, vətən sevgisini hər şeydən uca tutan qəhrəmanlarımızı hər birimiz tanıyaq. Könüllü olaraq hərbi komissarlığa müraciət edən 23 yaşlı İbrahim Zeynalov qəhrəmanlıq tariximizi yazanlardandır. Füzulidə gedən döyüşlərdə iki ayağından yaralanıb. İki ayağım döyüb, qəlp yaraları da var. Bir 10 dənə qəlp yarası da vardı təxminən. Füzulinin kəndlərini aldığımız hücum vaxtında elə oldu ki, minamyot mərmisi gəldi düşdü qarşıma. Biz de tankların üstünde irəliyirdik. Şəxsiyyəti yığmışlar üstünde, mesafe uzun idi deyə yaralandıq. İndi sözsüz ki, Allah bizi hamımızı saxlayır, bizim duaçımız çoxdur. Yəni, hamısı bərpa olunan şeylərdir. İbrahim deyir ki, gözümüzü qırpmadan canla başla vuruşurduq. Buna baxmayaraq döyüşlərə getməyə yenə də hazırdır. Vətənimiz uğrunda döyüş varsa, əgər biz haqq yolundayıqsa, biz bu döyüşə gedməliyik, biz vuruşmalıyıq. Qorxu deyilən bir şey yox idi, yəni biz rahat gedib orada döyüşürdük. Azərbaycan xalqının oğluna belə mənim fikrimə görə yəni bir çətinliyi, bir qorxu hissi olmamalıdır. Bu bizə xas olan xüsusiyyət deyil. Yəni bizdə yəni heç birimizin bir damcı olsun belə qorxu hissiyatımız yox idi. Biz döyüşə gedəndə bayrama gedirdik. Yəni belə bir ab-havamız var idi. Bizə irəli komandası gəlində sevinirdik. Bu doğrudan bir tarixi bir gün idi. Tarixi bir vaxt idi ki, biz bu döyüşdə iştirak elədik. İbrahim Zeynalov deyir ki, bu döyüşdə biz Ali Baş komandanımızın ətrafında birləşməklə bütün dünyaya birliyimizi nümayiş etdirdik. Hətta döyüş bölgələrində də sakinlərin hər zaman dəstəyini hiss edirdik. İxtisasca memar olan İbrahim Zeynalovun indi bir arzusu var. Qarabağın layihələndirmə işlərində iştirak etmək. Allah sizi arzularınıza qovuşdursun. Qanları və canları hesabına tarix yazanlar.